Salam Əhməz dəyərli YouTube izləyicilərim. Necəsiz? Nə var, nə yox? İnşallah ki, yaxşısınız. Bu qaymağın cəmdir. Belə bu cür formada qarışdırır ki, qaymağın köpü yatsın, işləyəndə tortun üzündə leylər yaratmasın, deşiklər və köpücüklər olmasın. Və kanalımı yeni izləyənlərdən də o tövsiyəm odur ki, kanalıma abunə olun. Bu cür videoları qaçırmayasınız, yeni paylaşımları qaçırmayasınız və kanalımda bir çox tortların yığımı, bəzəyi var. Tortumuzun tərkibində görürsünüz, şokoladlı qaymaqlı krem, qoz, damla şokolad. Tortun yığımlarını görmək istəyənlər, qaymağın hazırlanmağını görmək istəyənlər kanalıma girib baxa bilərsiniz. Kanalımda hamısı var, danışaraq başa salmışam. Və bəzi insanlara demək istəyirəm buradan. Təəssüf ki, hər dəfə deyirəm, hər dəfə bu şeyi yenə də deyirəm, bezmirəm. Çünki mən suallar verirlər, oxuyuram. Başqa üçlə bütün yazılanların hamısını oxuyuram. Sadəcə mənə çatmır. Mən bu qədər əziyyət çəkib sözlərsən video paylaşıram. Videoların uzun, ən uzun video bir dəfə olub yeni YouTube-da. 12 dəqiqədir. Bütün videoların 7-8 dəqiqədir. 6 dəqiqədir. Yəni bu qədər baxmır videoya. Başqa sualları yaddırmağa. Son suala da cavabsız qalır. Son məni boşda çıxarırsınız ki, suallara cavab vermir. Mən videodan sonra suallarınıza cavab verirəm. O suallar da ki, mən onları danışıb başa salmışam. O sualı tezdən mənə verirsiniz. Ona görə də mən sizin suallarınıza cavab vermirəm. Mən əziyyət çəkib video hazırlayıram. Zəhmət olmasa, əgər öyrənmək istəyirsənsə, başdan axıra qədər tüm videolara bax. Onda oturum 24 saat yayılmasın, kimin nə sualı var versin mənə. Hələ donur axı. Onun zəhmət olmasa, kim öyrənmək istəyir videoları başdan axıra kimi gündə 3 dənə, 4 dənə video baxsanız, bütün suallarınızın cavabı mənim kanalımda var. Bütün suallarım, mümkün yazsızdır. %99% axtardığınız bütün cavabları hamısı var. Bu tortda dostlar, maraqlı bir tortdur. Buna bənzər tortlar eləmişəm, kanalımda var. Bu da onlara bir oxşar bir tortdur, ikili tortdur. Bu səfər isə ikili tortdur, bəzi də biraz fərqli tortdur. Onda sonra kimi baxın, görəcək siz inşallah. Və tortumuzu bu cür qəşəm daradırız gördüyümüz kimi. Və həmişəki kimi pisatmış görsün çəkilir. Buradan silik təmizləyirik. Çünki bunu yığanda izlər qalmasın. Yenə də deyirəm. Videolara sona kimi baxın, sual çıxmasın. Görsünüz, mən zaten onsuz danışıb başa salıram. Kim ki sualına cavab gəlmirsə, bilsin ki, o haqda danışmışam deyə cavab vermirəm. Kimə ki cavab yazıramsa, deməli o haqda danışmamışam ki cavab verirəm. Və tortumuzun bir hissəsini bu cür sıradıq. İndi ikinci hissəsinə keçirik. Deməli dostlar, tortumuzu bu cür şokoladla 100%, 100% əridilmiş şokoladla qaymaqlı kremdir. Və ondan tortumuzu bu cür sıvıyırıq. Hazırlanma qaydasını görmək istəyənlər üçün də yenə deyirəm, sual verməyin. Kanalımda var Pratos qaymağından sonra hazırlanma qaydasını göstərmişəm. Gelib baxa bilərsiniz. Və qaymaqlı tortumuzu. Bu uzaqdan indi baxanda elə biləcəksiniz, kremi çoxdur uzadı. Bu krem elə kremdir ki, biraz da xalda inqda qalır. Yəni dəhşət dad olur da. Bunu Pratos qaymağını istifadə edənlər bilir. Çox gözəl dadı var. Və biraz da xalda inqda qalandan sonra kopya elə bir marojnadır. Nə ürək bulandırır, nə bir şey. O əsasən yağlı kremlər ürək bulandırır. Bu krem daha ki, hələ də şokoladlı krem. Müsibət. Və belə tortumuzu qəşən səliqəli şəkildə sıvıyırıq. Qəşən və gözəl olsun. Və mənə çox verilən suallardan biri budur, sıvama barəsində. Tortlarımızı qəşən sıvaya bilmirik və s. Bu cür suallar yenə çoxalıb. O cür insanlara da yenə demək istəyirəm ki, bu sıvamaq elə şeydir ki, yazmaqla mən çox vaxtı başa sala bilmirəm insanlara. Onun üçün buradan fürsətdən istifadə edib deyirəm ki, bu sıvamaq elə şeydir ki, mən bunu nə qədər başa salam, siz onu eləyə bilməyəcəksiniz. Bu zamanla olan şeydir, əl öyrəşənə kimi, əl sınana kimi, zamanla eləyə-eləyə düzələcək. İnşallah, məsələn, indi mən illərlədir bu işləyirəm deyə. Onun üçün mən bunu rahat şəkildə elə bilirəm. Mən 2 ildir də başlamışam tort bəzəməyə. Bundan qabaq mən sexlərdə işləyirdim. Azərbaycanda, Rusiyada işləmişəm, Türkiyədə işləmişəm. Yəni uzun müddətdir mən bu işlə məşğul olan deyə mənim üçün çətin deyil. Çünki işimdir bu deyə. Yeni başlayanlar isə onlara zaman lazımdır öyrənməyə. Onun üçün diqqətli olun. Və bu cür qəşəng tamam şəkildə sıvadıq ikinci tortumuzu da. Və dostlar, tortumuzun bu cür stiletlə rəngləyirəm. Çünki müştəri bu formadan istəmişdir. Gördüyünüz kimi qapqarı. Qəşəng, bu cür rəngləyirəm spreylə. Bunlar da satılır
adına razı var. Və rəngi töküb bu cür formada eləyə bilərsiniz. Və tortumuzun içini keçiririk əsas qabına. Əsas qabına keçiririk, onu da sizə göstərəcəm. Onun üçün birinci təmizlik vacibdir dostlar. Əlimizin altı işlədiyimiz şeylər batan kimi sadəcə təmizləmək lazımdır. İşləyim axırda eləyənəm, hələ şey olmaz. Həmən təmizləmək lazımdır ki, tökülməsin ətrafımız, təmiz səliqəli qalsın. Bu tortu da bununla bir səviyyəyə çatdırırıq, sürüşdürürük ki, eyni olsunlar. Bir böyük belə balaca olmasın. Və dostlar, əsas məqamlardan biri indi. Biraz pərdə arxası kadrlarda hər şey göstərmirəm sizə. Məcbə şəkillərdə bir amca problem yaranır. Bunu da son vaxtlar bilmirəm niyə bu problemlər yaranır sözünüzü. Heç xoşlamıram maçmanlı şəkillər, amma yenə də deyim, biləsiniz. Axı vaxtı maçmanlı şəkillərdə çox böyük problemlər yaranır. Onu da bu işə baxanlar da öz ölçülərini götürməlidir. Yəni, bir dəfə olar, iki dəfə olar, hər dəfə olmaz. Ya cığılır. İnsanlar çox çətinliklə çıxardır. İndi mən biraz bacaram, deyə rahatlıqla çıxarda bilirəm. İnsanlar var, bacarmır. Tortumuzun bir hissəsi belədir dostlar, gördüyünüz kimi. Gələcəyin rəisi, inşallah. Xeyli vətənə, dövlət vəzifəsinə xeyli rəis olaraq. Bu da polisimizin, həm dinin logosu, bu da belə. Bu da gələcəyin həkimi. Dostlar, bunu da ehtiyatla götürürük ki, əlimizdə nə olsun, qırılmasın. Bu şeylərə çox diqqətlə götürmək lazımdır. Bu da təhsilik bir yardım, qırmızı işarəsi. İndi tortun yazısını yazacaq, gözəl insanlar. Və tortumuz da yavaş-yavaş sona yazacaq. Siz də bu arada fikirlərimizi qeyd edirsiniz. Buradan da yazısını yazırıq. Daha günü, günü mübarək. Və bu cür. Tortumuz sona yetdi. Vaxtınıza görə təşəkkürlər. Yeni gələnlər də videonu bəyənib abunə olmağı unutmayın. Hələlik. Allahım amin.